Rusya rəsmilərinin son həftələrdə Azərbaycanla münasibətlərdə bütün hədləri keçdiyi göz qabağındadır. Yəni, çox hörmətsiz rəftar edirlər bizimlə, bütövlükdə Azərbaycan dövləti ilə. Əvvəlcə bu işi Rusiyanın Xarici İşlər Naziri elə Lavrov özü başladı. Azərbaycan hakimiyyətinin adından açıqlama verdi ki, Azərbaycan məhz Moskvada Ermənistanla sülh sazişi imzalamağa hazırdır və Rusiyanın da bu sülh sazişi ilə bağlı təkliflərini bəyənir. Baxın, bütün dünya Ermənistan da daxil olmaqla istəmir ki, Rusiya özünü bu işə qoşsun və öz şərtlərini diktə eləsin. Amma Lavrov çıxıb bizim hökumətimizin adından danışdı və kimsə ona dur demədi. Kimsə ona sənə bu səlahiyyət verilməyib demədi. Ardınca Ermənistanı silahlandırmağa başladılar və 400 milyon dollarlıq silahın ilk hissəsi getdi. O da çox belə deyək, təhlükəli silahlar olan Smerç reaktiv artilleriya sistemlərindən gedirdi söhbət. Azərbaycan hakimiyyəti yenə sustu. O heç nəyə döyüşdə demək olar ki, vəziyyəti dəyişmək iqtidarında olmayan Fransanın bastion silahlarına münasibətdə böyük şov yaradan Azərbaycan rəsmiləri bu təhlükəli 100 kilometrdən artıq məsafəyə od yağdıran simerçilərin qabağında sustular, yoxdular, eşitmədilər, görmədilər. Və Rusiya rəhbərliyi daha da ruhlandı. Onun ardınca Rusiyanın Xarici İşlər Nazirinin müavini, Xarici İşlər Nazirliyinin mətbuat katibi, Rusiyanın Azərbaycandakı səfiri, kollektiv təhlükəsizlik müqaviləsinin baş katibi kim qaldı daha Azərbaycanla təhdid dili ilə danışmayan? Biri bizim əvəzimizə Qarabağdan köçmüş ermənilərə təminat verir ki, gəlin biz sizi təmin edəcəyik. Bir başqası deyir ki, biz olmasaydıq erməni əhali Qarabağdan salamat çıxa bilməzdi, biz onları çıxartdıq. Üçüncüsü deyir ki, biz Qarabağda patrul xidməti həyata keçirdirik, biz orada erməni milli mədəni obyektlərini qoruyuruq. Baxın, bizi necə təqdim edirlər bütün dünyaya? Yəni, Rusiyanın bu dırnaqarası sülh məramlısı olmasaymış, Azərbaycan ordusu nə Qarabağdan erməni əhalini salamat buraxmazmış. Görün, bizim imicimizi necə korluyurlar bütün dünyada, bizi necə təqdimat yaradırlar. Nə onların binaları, o milli mədəni tarixi abidələri qalmazmış bizim ərazimizdə, onu sən demə Ruslar qoruyub saxlayırlarmış. Nə də onların Azərbaycana gəlməsi mümkün olmaz, əgər Rusiya silahlı qüvvələri onlara təminat verməsə. Tam aşağılayırlar Azərbaycan tərəfini, tam. Və Azərbaycan dövlətini təmsil edənlərin vəzifəsidir. Bəli, mən danışıram, başqa siyasətçilər, ictimai xadimlər danışırlar. Amma, axı, dövləti rəsmən təmsil edən insanlar var. İlham Əliyev özü danışmalıdır bu barədə. Onun komandası susmamalıdır. Hamı danışmalıdır bu barədə. Rusiyaya bu imkan verilməməlidir. Yeri gəlmişkən, Rusiyanın əlbəttə ki, bu bəyanatları verməkdə məqsədi başqadır, o barədə danışacağım. Amma özü də bilmədən, Rusiyada bu bəyanatları verməklə Azərbaycan hakimiyyətinin maskasını düşürür. Hansı maskaydı o? Azərbaycan xalqına özlərini təqdim edirdilər ki, güya Qarabağla bağlı, bizim milli maraqlarımızla bağlı, kim nə desə biz tapança kimi atılıb dəyərik ona. Biz Fransanın da cavabını verməyə hazırıq, Almaniyanın da, Amerikanın da, heç kimdən qorxacağımız yoxdur. Birdən Rusiyanın, demirəm prezidenti, səfiri çıxır ortalığa, və onun bütün dediklərini udurlar. Gördünüzmü indi maska necə cırıldı düşdü yerə? Deməli, kimə qarşı bəs belə yuxarıdan gedirlər, yüksək səslə danışırlar, sərt ifadələr işlədirlər demokratiyalara qarşı. Bilirlər ki, onlar demokratlar da. Onlar durub nəyin ki Macron, heç Biden də, Almaniyanın baş naziri Scholz da İlham Əliyev mənə belə deyib, ona görə də ona qarşı filan tədbirlər görək eləməzlər. Demokratiyalar belə idarə olunmur. Ona görə də çox rahatlıqla dövlət qəzetlərində istədikləri siyasətçini, qərb siyasətçisini təhqir elətdirirlər, televiziyalarında təhqir elətdirirlər, troll sürüsünə komanda verirlər, təhqir elətdirirlər. Amma birdən Rusiyanın bir nazir müavini ortalığa çıxanda hamısı yoxa çıxır. İndi gördünüz bunların necə bir vətənpərvərlik maskası taxdıqlarını? İndi gördünüzmü əsl mahiyyətlərin bunların ki, gerçək təhlükə yarananda Azərbaycanın milli maraqlarına necə yoxa çıxırlar? Ona görə də əziz həmvətənlər, bilməliyik ki, ölkəmizin milli maraqları üçün bu tək adam hakimiyyəti qaldıqca təhlükə də real olaraq qalacaq. İndi isə izah eləmək istəyirəm ki, Rusiyanın rəsmlərinin bu təhdid dolu, təxribat xarakterli açıqlamalarında məqsəd nədir? Rusiya tələsir və istəyir ki, Qarabağda qalan o 2000 nəfərlik ordu hissəsinə bir status alsın.
Azərbaycanı tərk eləmək istəmir. Cənubi Qafqazı tərk eləmək istəmir. Rusiya başa düşür ki, Gürcüstan getdi. Gürcüstana elə belə Avropa Birliyinə namizəd statusu verilmir. Orada Abxaziya ilə başını aldatsın o. Onun da zamanı var. Rusiyadakı bax rejim çökəndən sonra birinci şərti bu olacaq ki, Abxaziyadan və Cənubi Osetiyadan çıx. Ermənistan getmək üzrədir. Bu proses artıq başa çatır. Bəli, Ermənistan öz sərhədlərinin mühafizəsini Rusiyanın PTMT-sinə yox, Avropa Birliyinin siyasi müşahidəçilərinə tapşırıb. Və demək olar ki, siyasi baxımdan Avropa Birliyinin patronajlığı altındadır və o Avropa Birliyinə inteqrasiya xəttini götürüblər. İndi Rusiya tələsir ki, birdən olmadı, elə oldu belə və Ukrayna cəbhəsində məğlubiyyətə düşar oldu. O zaman Azərbaycana da öz istədiyini qəbul etdirə bilməyəcək. Baxın, bax, tələsmək bununla bağlıdır. Yoxsa formal olaraq onsuz Azərbaycan hökuməti deyib ki, 2025-ci ilə qədər Rusiya ordusu qalacaq. Hərçənd ki, bu absurddur. Nəyə görə qalacaq orada Rusiya ordusu? Bunun izahatını verməlidir Azərbaycan hakimiyyəti. Orada əgər erməni yaşamırsa, silahlı qüvvələr yoxdursa, kiminlə kimin arasındakı atəşkəsi təmin edəcəklər? Kimi kimdən qoruyacaqlar? Və nə məqsədlə patrul xidmətini həyata keçirilir Xankəndində, Xocalıda həmin Rusiya ordusu? Bunun da ayrıca izahatını verməlidir Azərbaycan hökuməti. Amma hətta 2025-ci ili də gözləmək istəmirlər. Rusiya istəyir ki, öz ordusu üçün bir qalıcı status alsın. Azərbaycanda qalmaq istəyirlər. Və sabahlarına əmin deyirlər. Necə İlham Əliyev 2025-ci ilə əmin olmadığı üçün seçişini çəkdi qabağa ki, tez bazar mən indi deməli bu mandatımı uzadım. Eləcə də Rusiyada bu ilin nə ilə bitəcəyini bilmir. Gələn il başına nələr gələcək bilmir. Oturub 2025-ci ilin noyabrını gözləsin. Bəlkə artıq 2025-ci ilin noyabrında elə rejim də dəyişəcək Rusiyada. Ona görə də onu gözləmədən bəri başdan mövqeyləri güclü ikən Azərbaycana təzyiq edirlər ki, tez Azərbaycandakı silahlı qüvvələrə bir status verilsin. Azərbaycan hakimiyyəti nə edir? Azərbaycan hakimiyyəti bir tərəfdən ona görə susur ki və Rusiyanı uzaqlaşdırmır bu oyundan ki, əslində Azərbaycan hakimiyyətinə şəxsən İlham Əliyevə sərf edir ki, Rusiya regionda qalsın. Və Rusiyanın regionda varlığından istifadə eləyib, qərbin regionda artan təsiri neytrallaşdırılsın. Yəni, o tərəfdən qərbin təsiri Cənubi Qafqazda artır, Rusiyanı da regiondan çıxmağa qoymurlar ki, Rusiyanın vasitəsilə növbəti bir balans yaransın və Cənubi Qafqaz bütövlükdə və bir mənalı şəkildə Avropa Birliyi və bütövlükdə qərbin, belə deyək ki, siyasi, iqtisadi məkanına daxil olmasın. Bax, buna görə Azərbaycan hakimiyyəti özü də maraqlıdır ki, bu proses qalsın. Bu arada Rusiya əlbəttə ki, öz məqsədinə çatmaq üçün bizimlə bir təhlükəli oyun da oynayır. Bu Zəngəzur uğrunda indi yavaşlamış qiyabi döyüşlər ki, var idi. Bir ara ümumiyyətlə çox, bu istiqamətdə çox şiddətli dırnaq arası virtual döyüş aparırdılar. Biri gedib Göyçəyə çıxmışdı, biri İravandaydı və s. və ilaxır. O çox təhlükəli oyundur. İndi biz bir ara rahatlamışdıq ki, nəhayət İlham Əliyev də qəbullanıb ki, bu təhlükəli işdir və elan edib ki, yox, biz Zəngəzura minik maşınları ilə gedəcəyik, tankla getməyəcəyik və s. Amma baxın, son günlər cəbhə xəttində atəşkəsin pozulması və deməli bizim bir hərbçimizin yaralanması, ardınca bizim verdiyimiz sərt reaksiyanın nəticəsində 4 erməni hərbçisinin öldürülməsi göstərdi ki, hər an bu iki dövlətin arasında böyük savaş başlaya bilər. İndi bir anlıq təsəvvür eləyək ki, biz onların 4 hərbçisini öldürdük, onlar da götürdülər, atəş açdılar. O vaxtı 2020-ci ildə iyulun 14-də eləməmişdilər. Rəhmətlik Polad Həşimov başda olmaqla bizim neçə hərbçimiz ölmüşdü? Yəni prinsip etibarilə silahdır, o insanı hər yerdə öldürür. Yəni onlar da birdən bizdən daha böyük itki versəydilər və ara qarışsaydı, yeni bir savaş başlasaydı, ola bilərdimi? Hər zaman ola bilər. Nə qədər ki orada arayıcı qüvvələr yoxdur, nə qədər ki Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalanmayıb, yeni bir savaş başlaya bilər. Və bizə bu sərhəd toqquşması onu göstərdi. Və sonradan nə məlum oldu? Məlum oldu ki, bizə ilk atəşi açan adam, deməli, orada Ermənistanda sərhəddə güya orduya kömək edən keçmiş müharibə veteranlarının ictimai birliyinin nümayəndəsidir. O ictimai birlik də Ermənistanda Rusiya yaxınlığı ilə seçilir. Və təsadüfi deyil ki, Paşinyan hökuməti həmin bu sərhəd toqquşmasından sonra neçə nəfər hərbçini
işten çıkarttı. Değiştiler. Böyle bir araştırma getti orduda. Yani Paşinyan hükümeti istemir ki yeni bir savaş, Zencezur uğrunda bir savaş çıksın. Hem de ona göre ki bilir ki bu savaşta Ermenistan ezilecek. Ama biz de ezileriz. Belli bizim ordumuz güclüdür. Gidip Zencezur'u da alar. Hele laf Göçiye de keser, başka yere de keser. Ama ondan sonra bilirsiniz ne olar. Ben bunu növbəti dəfə və çox açıq şəkildə demək istəyirəm. Azərbaycan hakimiyyəti çünki məsuliyyətini anlamalıdır. Ordumuzun gücünə arxayın olub. Biz bu təxribatlara getsək, biz haqlı ikən haqsız duruma düşərik. Bütün qərb ölkələri Ermənistana ciddi dəstək verər. Baxın, eynən bugün Rusiya ilə Ukrayna arasında yaranan vəziyyət bizim aramızda yaranar. Rusiya da Ukraynadan dəfələrlə güclü və böyüklü, ordusu da Ukraynadan dəfələrlə güclü və böyüklü. Amma görürsünüz mü? Birləşmiş qüvvələr Ukraynaya dəstək verəndə Rusiyanın vəziyyəti necə olur? Azərbaycan ordusunu, Azərbaycan dövlətini, xalqını o vəziyyətə salmağa heç kəsin haqqı yoxdur və məsuliyyətlərini bilməlidir. Ona görə də çox açıq danışıram ki, Azərbaycanın, Ermənistanın beynəlxalq hüquq tərəfindən tanınmış sərhədlərin içərisinə girməsi bizim üçün fəlakət olar. Ona görə də hər ehtimala qarşı durub deyərlər ki, bizim elə fikrimiz yoxdur, lap yaxşı. O zaman təxribatlardan da çəkinin. Yox, əgər belə bir addım atılacaqsa, hər kəs bilməlidir ki, əlbəttə ki, bu Azərbaycan tərəfindən ciddi bir səhv olar. Yəni, bizim elə bir situasiya yarana bilər ki, bu Zəngəzur ətrafında savaşın yaranmağı. Məqlubiyyət onsuz da məqlubiyyətdir, qələbəmiz də məqlubiyyətə çevrilər. Başa düşürsünüz, ona görə də Azərbaycan hakimiyyəti bu məsələdə məsuliyyətli olmalıdır. Öz hakimiyyətini qorumaqdan ötürü xalqı əlavə fitnə fəsada salmaq olmaz. Onsuz da prinsip etibarilə Azərbaycan bu savaşda əldə eləmək istədiyi əsas məqsədlərin hamısına nail olub. Bizim işğal altındakı bütün torpaqlarımız azad edilib və bundan sonra artıq Azərbaycan ilk növbədə maraqlı olmalıdır ki, qalıcı sülh olsun bölgədə və yeni bir təxribata imkan verilməsin. Rusiyadan başqa Azərbaycanla Ermənistanın arasında yeni bir savaşın meydana gəlməsinə heç kim maraqlı deyil. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti də bunu nəzərə almalıdır. Bu cür təxribatlarda heç bir halda Azərbaycan tərəfi iştirak etməməlidir.